Salam uşaqlar, xoş gördük uşaqlar. Gördüyünüz kimi 5.5.0 yeni yamanın qurulmasını sizlərə başa salacağım. 3 dənə verdiyim linkləri əldə edə biləcəksiniz açıqlamada ya da yorumda. 2 yerdən birində olacaq. İndi isə gəlin keçid edək, necə qurmaq olur. Onu başa salım ətraflı sizlərə. Bildirim ki, kanalımıza abunə olmağı unutmayın ki, sizlərə yeni yamalar, güncəlləmələr gələndə xəbərdar olasınız. Gəlin keçən indi isə necə yükləmək olur onun qaydasını başa salım. Birinci növbədə keçid edək. 3 GB-a yaxın olan papkamızı yükləyək. Sizin hansısa browser fərq eləmir. Google, Yandex, hansı browseri işlədirsə Opera fərq eləmir. Gəlin indi isə gözləyən bu reklama açılsın burada. Yəni Dovland davam etmə sözünü vurmalıyıq. Gözləyək buranı səbirliklə, səbrimizi gözləyək. Dovland sözünə basırıq, reklama atlayırıq, geri qayıdırsınız. Gördüyünüz kimi 3 GB-dır. Bu yükləndi 2.8'də 3 GB. Dovland sözünə basırıq uşaqlar. Təkrar yoxlayın. Alınmasa təkrar. Gördüyünüz kimi gəldi. İndirsin. Bu indirsin. İndi keçək ikinci papkamızı yükləyək. İkinci papkada budur. Eyni mən elədiyim kimi etsəz alınacaq sizə də. Gözləyən bu reklamda geri qaydaq. Alınmasa uşaqlar. Yəni təkrar yoxdur. Gözləyək. Mən gözləmədim orada. Henisi gözləyək. Bu reklam keçsin. Üçüncü linkimiz də uşaqlar Met Manager olacaqdır. Əsas proqramdır. Gözləyək. Davam et sözünə vuraq. Reklamı atlayaq. Əgər reklam çıxsa mən atlayıram reklamı. Burada da 5 saniyə bitəndən sonra bu sarının içine basırsınız uşaqlar. Bir dənə də davam edirsiniz və gördüyünüz kimi bu tez yüklənəcək. Üçüncü linkimiz də uşaqlar. Üçüncü linkimiz də Met Managerdir. Üçüncü link. Üçünü də bir yerdə sizlər üçün yerləşdirəcəm, əldə edə biləcəksiniz. Bir də PES Mobil Yeti olacaqdır. Onu da qeyd edəcəm, şifrəni də. Orada password, yəni şifrə. Onu da qeyd edəcəm sizlər üçün. Burada bu reklam da burada çıxsın. Gözləyək buranında. Burada çıxsın. Gözləyək buranında. Onu da yükləyək uşaqlar. Bu da üçüncü. İndi sərbəstdir. Bu yükləsin. Nə etmək lazımdır? Play Marketə keçid edirsiniz. Play Marketdən mütləq şəkildə nə etmək lazımdır? Onu başa sallam. Yükləsin onlar. Orada gəlirsiniz bura uygulamalara. Burada zararlı uygulamalar. Uşaqlar qəti qorxusu yoxdur. Narahat olmayın. Mən neçə ildir yaman işlədirəm. Heç bir problem yaşamayıbdır. Heç bir narahatçılığa əsas yoxdur. Kapat sözünü basırıq. Əgər şifrə varsa siz bizi qeyd edirsiniz. Bura bağlandı. İndi isə bizə ilk növbədə nə etmək lazımdır? Onu sizlərə başa salım. Birinci növbədə Met Manageri qoymalıyıq. Çünki o Play Marketə bağlamasaz icazə vericidir. Bura icazə veririk. Eyni mən necə edirəm, siz onu bu formada eləyin. Qura biləcəksiniz. Videonu axıra kimi izləsəz necə qurduğumu başa düşəcəksiniz. Burada icazə verək. Yüklə deyək. Gözləyək. Qəbul et. Qəbul edirik. Bitdi. Anladım. Çünki icazə vermədi. Bir dənə təkrar yoxlayaq. Sizdə də belə olsa uşaqlar. Kapat sözü mütləq bağlamaq lazımdır.
Gördünüz, bağlamadıq deyən o bizə icazə vermədi yükləməyə. Təzədən qaydırandan sizlər də bir yerdə uşaqlar. Təzədən buranı indirilənlərdən Manager təzədən buranı yükləyək. Çünki mən bağladım, gördüyünüz kimi qayıtdı açdı. Əgər sizə də belə olsa, mütləq şəkildə təkrar eləyin. Gözləyək, indi görək. Aha, at sözü çıxdı. Ha, gördüyünüz kimi yükləndi. Az qalıb yüklənsin. Əsas bizim 3 GB-dır çox olan. İnternetimiz yaxşıdırsa da güclü yükləyəcək tez. Aha, onu da təzədən okundu və qəbul etdim. Buranı qəbul edirsiniz, tamam. Və burada təkrar icazə verirsiniz. Buradan gözləyəcəksiniz. Əgər nəsə tutulursa geri qayıdırsınız. Geri qayıdırsınız. Və bitdi. Burada gördüyünüz kimi güncəlləmə gəldi. Güncəlləməni də mütləq şəkildə güncəlləyək, icazə verək. Ya da necə edirəm, siz də o formada eləyin. Təkrar icazə verək. Buranı da yumru dairənin içində göstərdiyim kimi bitsin də buranı da tamam eləyək. Tamam. Geri qaydaq buradan indi. Gördüyünüz kimi bir dəfə. Всё. Güncəlləyək. Yox, səhv getdim mən uşaqlar orada. Siz belə deyək. Bax, burada həmən belə deyək. Met Managerin şəklini gördünüz, ora vurmalısınız. Met Manager. Aha, indi də bu burada gördüyümüz kimi. Ha, ikisi də yükləndi. İndi birinci növbədə nə etməliyik? Birinci növbədə dolant sözü yoxdur uşaqlar. Dolanta gəlirik. 3 GB olanı birinci qurlaşdırırıq. Və burada şifrəni də sizə göstərirəm. Tez mobilyet düzdür, bura yüklənsin. İkinci papkada uşaqlar, ikinci papkanı aratmaq lazımdır, onu sizlər başa salın. Düzdür, buranda yükləsin, bitsin və bir necə göstərirəm o formada qurub. Aha, burada bitdi, qurlaşdı sözünə basırıq uşaqlar. Papka yüklənir və doğrulanır. Onu da gözləyək. İkinci uşaqlar, papka çox rahat olacaq atmaq. Qurlaşdır. Burada uşaqlar, bayaq səhv elədim. Burada konumu bulundu. Yəni Met Managerin şəkli yoxdur, onunla siz eləyərsiniz, qurarsınız. Amma açanda bir dəfə buranı basırsınız, qurlaşdırır. Gözləyən də burada dolsun uşaqlar. Yüklə. Uşaqlar, videomuz hardasa da bir 15 dəqiqə çəkəcək. Mütləq şəkildə axıra kimi izləyin ki, qura biləsiniz. Arxaya, qabağa çəkməkdən heç bir şey əldə edə bilməyəcəksiniz. Videonu axıra kimi izləyin, başa düşəcəksiniz. Bu gördüyünüz kimi oyuna atdı sizi.
Yəni məndə necə edir, sizə də elə eləyəcək. Buradan çıxış eləyirsiniz uşaqlar. İndi yəni burada icazə verəcək. Çünki oyuna getməyəcəkdir. O həmən ikinci papkanı yükləməsək, yəni oyun güncəllənməyəcəkdir. Gözləyən buranı da icazə verək. Yəni eyni mən necə edirəm o formada quracaqsınız. Videonun axıra kimi izləsəz, görəcəksiniz necə qurduğumu. Gözləyən burada bitsin. Aha, at sözünə basırıq. Atda oyna. İndi oynatacaq, burada görəcəksiniz. Yəni yüklənmə olmayacaq. Gördünüz? Yoxdur. İndi buradan qaldırırıq. Eyni mən necə edirəm, siz də bu formada eləyin. İndi nə etməliyik? Bax, buraya gəldik uşaqlar. Gördüyünüz bu 3 xəttə basırsınız. Burada təzədən bu sol tərəfdən 3 xəttə vurursunuz. Və burada görürsünüz kupa. Verib kupa üstünə basırsınız. Burada uyğulamaya icazə verirsiniz. Düşdü bura, düzdür uşaqlar. Üstünə də bir dəfə vurursunuz. Üstünə vurdunuz, gördünüz burada data sözü var. Data. Datadan sonra Felix var. Felixin içinə girirsiniz. Burada Dovland olan yerdə az megabayt olan ən birinci yuxarıda olana papkanın içinə girirsiniz və burada olan 1, 2, 3, 4 dənəni bura atacaqsınız. Atmağı da necə? Ayıqla sözünə vuracaqsınız, özü atacaqdır. Ayıqla. Burada da yenə PES Mobile yazırsınız. PES Mobile YT. Vəsiyon. Qaldı geridə 3 dənə. 3 dənə də tez atılacaqdır. Gözləyən burada da olsun. %27 olanda dolacaq. 75 dənə ki yuxarıda. Aha. Bir şey qalmadı. Bitdi demək olar. Tamam. Bu papkanı da təzədən ayıqla sözünə basırıq. Tez atacaq bunu da. Bu birisini də uşaqlar. Ayıqla sözünü eləyirik. Taşıyır özü. Bunu da eləyirik. Ayıqla və taşıyır da özü. Bu gördüyünüz kimi hamısı düşdü bura. İndi isə gəlin keçəyin indi oyunumuza. Bu gördüyünüz kimi gəlib burada. Oyunumuza baxaq, görək. Açacaq həmən yeri. Çünki yüklənmə olmadı orada. Veri aktarım olmadı. İndi isə veri aktarım olacaq. Videonu mən dayandıracağım uşaqlar. Bitirəcəm. Çünki məlumatlarım görünməsin. Gördüyünüz kimi açıldı bura. Türkçə seçirsiniz. Hansını, hara istəyirsiniz oranı seçərsiniz. Fərq eləmir. Yeni hesabda aça bilərsiniz uşaqlar. Fərq eləmir. Mən türk qoyuram. Və videonu burada bitirəcəm uşaqlar. Kanalımıza da dediyim kimi abunə olmağı unutmayın. Yorum atın uşaqlar, zəhmət olmasa. Hələlik sağ olun. Vəssalam. Bitdi bura qədər.